Facebook çötü ixtisası üzrə təhsil alıram. Hal-hazırda ikinci kursu əla qiymətlərlə bitirmişəm. Öz ixtisasımı çox sevirəm. Gələcəkdə iqtisadiyyat ixtisası üzrə davam etdirmək istəyirəm. Dilara Əliyev adına 3 sallı uşaq incəsənət müzik məktəbini fortepiano ixtisası üzrə bitirmişəm. Gələcəkdə ixtisasımı yenidən davam etdirmək üçün bir fikrim var. Boş vaxtlarımda işarət dili öyrəndim. İşarət dilini fiziki məhdudiyyətli insanlarla daha rahat əlaqəyə girə bilmək üçün, onları anlaya bilmək üçün bunu öyrənməyə özünə bir borc bilirəm. Boş vaxtlarımda müxtəlif hobbilərlə məşğul oluram. Bunlardan biri də rəsim çəkməkdir. Rəsimlə bir il məşğul olmuşam. Hobbi olaraq müxtəlif mövzularda video çaplar hazırlayıram. İndiyə qədər düzəltdiyim video çaplardan ən sevdiyim kəndimizdə yerləşən şəhidlərin videosu və qazilərlə görüşün video çarxıdır. Biz əgər bu günlərə bu yarışı belə keçirdiriksə və bu cür azad yaşayırıqsa, biz 44 günlük vətən müharibəsində iştirak etmiş qaz və şəhidlərimizə borcluyuq. Boş vaxtlarında müxtəlif intellektual oyunlara və layihələrə qoşulmağı çox sevirəm. Bu yarışmanı təşkil edən və bizə öz bacarıqlarımızı göstərməyə bu cür şansı yaradan hər bir kəsə başqa özəlməyəm.